Salam əziz şagirdlər, hörmətli Binokul kanalının izləyiciləri. Bugünkü videomda Dövlət İmtihan Mərkəzinin hazırladığı fizika yeni test topusundan elektrik tutumu və elektrik sahəsinin enerjisi fəslindən elektrik tutumu, müstəvi kondensatorun elektrik tutumuna ait testlərin izahını təqdim edəcəm. Abunə olmağı və fikirlərinizi bildirməyinizi unutmayın. Başlayıq bir nömrəli test tapşırığından. Bu nəzəri hissədə düzdür, bilirsiniz. Deməli, bilirik ki, elektrik tutumu C bərabərdir. Epsilon, epsilon 0, S bölünsün D ilə hesablanır. Onda doğru cavab D. Bilirsiniz ki, əsasən mən fərqli test tapşırığının izahını verirəm. Biraz da mürəkkəbləri, uşaqların çoxsunun səhv bıraxdığı testləri izahat verməyə çalışıram. Bir nömrəli testi, elektrik tutum mövzusunu bilirsən, bunu bilirsən deməli, yəni dərs oxumusansa. 4. Kondensator nə üçün işlədilir? Təbii ki, elektrik yükünü toplamaq üçün. A variantı. Sonra 6 nömrə. Kondensator bir lövhəsinin yükü müsbət 20 mikrokulondursa, o birinin yükü isə mənfi 20 mikrokulondur. Kondensator yükü dedikdə nəyə bərabər? Kondensatorun yükü dedikdə, nəzər hissədən bilməlisiniz ki, lövhələrin birində olan yükün mütləq qiyməti, deməli 20 mikrokulon olacaq. Doğru cavab B variantı. Sonra baxaq 10 nömrəli test tapşırığına. Müstəvi kondensator lövhələr arasında dielektrik götürürlərsə, kondensatorun tutumu necə dəyişər? Tutum düsturunə müraciət etsək, bir nömrəli testdən yazmışdıq. C bölünsün epsilon, epsilon 0, S bölünsün D. Bu epsilon kəmiyyəti dielektrik nüfuzluğunu göstərən kəmiyyətdir. Deməli, görürük ki, elektrik tutumu kondensatorun lövhələr arasındakı epsilon, yəni dielektrik düz mütənasib. Əgər biz epsilonu çıxarsaq, onda tutum epsilon dəfə azalar. 10 nömrəli testdə epsilon 7 olduğundan, deməli, o götürülsə 7 dəfə azalar. Yəni, doğru cavab C variantı. Sonra gələn testlərimiz nəzəri hissəyə bağlıdır. Biraz fərqli test 17-yə baxaq. Sxemdə kondensatorun şərti işarəsi hansı rəqəmlə göstərilmişdir? Kondensatorun şərti işarəsi burada sxemada 3-dür deməli. 3 də B variantı. Yəni, kondensatorun şərti işarəsi mənbəyə biraz oxşuyur, amma mənbərdə qolların biri balaca olur. Amma kondensator hər ikisi eynidir. 18 növrəli testdə isə sxemdə dəyişən tutumlu kondensatorun şərti işarəsini soruşur ki, dəyişən tutumda əlavə olaraq belə bir ox qoyulur. Deməli, 3-dür. Burada da B variantı. Sonra 19 nömrəli test tapışına baxaq. Sual belə qoyulub. Vermiş kondensatorun elektrik tutumunun onun yükündən asılıq qrafiki hansıdır? Deməli, kondensatorun elektrik tutumu hansı kəmiyyətlərdən asılıdır deyəndə müstəvi kondensat elektrik tutumu düzünə müraciət etmək lazımdır. Görürük ki, burada dielektrik nüfuzluğundan və kondensatorun həndəsi ölçülərindən asılıdır. Burada yük yox, gərginlik yox. Bu kəmiyyətlər olmadığı üçün deyir ki, tutum kondensat yükündən asılı deyil. Yəni, 19-da B variantı. 21 nömrəli testə baxaq. 21 nömrəli test tapşırığında sual belədir. Demək, gərginliyin yükdən asılıq qrafiki verilib. Müstəvi kondensatordakı gərginliyin kondensator yükündən asılıq qrafiki verilmişdir. Kondensatorun elektrik tutumunu hesablayın sualı qoyulub. Demək, elektrik tutumu kondensatorun, burada yazaq onu, C bərabərdir, Q bölünsün U düsturuna hesablanır. Qrafikdən
gibi Q12 olanda gerginlik 6'dı. Q18 olanda gerginlik 9'du. Fer gelemez. Her zaman çalışın. Hesaplanması rahat olan adetleri götürün. Q dümel 12 vurulsun. 10 üstü menfi 6 kulondu. Gerginlik de ona uygun 6. Bu da beraberdir. 12 ile 6 ihsar gider. 2 vurulsun. 10 üstü menfi 6. Bu da 2 mikro farad deməkdir. 21 doğru cavab A variantı. 23 nömrəli testə baxaq. Müstəvi kondensant elektrik tutumunun onun lövhələri isə məsafədən asılıq qrafiki hansıdır S konstant olanda? Deməli S konstant olanda yenə deyirəm müstəvi kondensatın düzlüyünə müraciət etmək lazımdır. Görürük ki tutum S sabit olduqda D ilə tərs mütənasibdir. Yəni doğru cavab A variantı hiperbola ərisi olacaq deməli. 25 nömrəli testə baxaq. Kondensat lövhələrsə gərginliyi 3 dəfə artırsa onun elektrik tutumu necə dəyişər? Kondensatın tutumu gərginlikdən asılı deyil. Ona görə də dəyişməz 25Y variantı. 27 nömrəli testə baxaq. Kondensatorun digər köynəyin yükü nəyə bərabər? Əgər bir lövhənin yükü müsbət Q-dürsə, digəri mənfi Q olacaq. Yəni 27B variantı. 29 nömrəli testə baxaq. Müstəvi kondensator lövhələr arasındakı məsafəni 2 dəfə azaldıqda onun elektrik tutumu necə dəyişər? Sahə sabit olduqda. Yenə müstəvi kondensant tutum düzlüyünə müraciət etsək, C bərabər epsilon 0 S bölünsün D. Lövhələrin sayısı S sabitsə, buradan görür C 1 bölünsün D. Yəni, məsafənə tərs mütənasib. 2 dəfə azaltdıqda 2 dəfə artar. 29 C variantı. 31 növrə testə baxaq. Deməli, müstəvi kondensatın lövhələrindən hər birinin sahəsini 2 dəfə artırdıqda onun elektrik tutumu necə dəyişər? Məsafə sabitdir. İndi D sabitdir. Onda bu düzlükdən görürük ki, tutum S ilə düz mütənasibdir. Burada sual qoyulub ki, hər birinin sahəsində, çünki 2 lövhəsi var, amma burada S kondensatın bir lövhəsinin sahəsidir. Deməli, kondensatorun tutumu onun lövhələrindən birinin sahəsinə düz mütənasibdir. Sahəni hər birinin sahəsini 2 dəfə artırmasına baxmayaraq, bir lövhəsinin sahəsinə düz mütənasib olduğuna görə 2 dəfə artar. Yəni, 31 D variantı. 33. Yüklənmiş kondensatorun bir lövhəsindəki yükün miqdarı göstərilmişdir. Mənfi 30 mikro kulondu. O bir lövhədəki yükün miqdarı təbii əksən 30 mikro kulon olacaq. Yəni A variantı. 35-ə baxaq. Verilmiş müstəvi kondensatorun gərginliyi U olanda yükü Q olarsa gərginliyi 2 U olanda yükü nə qədər olar? Verilmiş kondensator o deməkdir ki C konstantdır. Q bərabərdir C, U, yəni konstant vurusun U. Görür ki, Q, U ilə düz mütənasibdir. Gərginlik U olanda yük Q olubsa, gərginlik 2 U olanda yük onda 2 Q olacaq. Doğru cavab onda olur 35-də A variantı. 36 nömrəli testə baxaq. Müstəvi kondensator elektrik tutumu necə artırmaq olar? C bərabər epsilon, epsilon 0 S bölünsün D düsturuna görə görürük ki, dielektrik daxil etməklə və ya lövhələrin sahəsini artırmaqla və ya D-ni azaltmaqla. İndi baxaq görə burada variantlarda nə yazım? Kondensator lövhələrsə dielektrik çıxartmaqla, onda tutum azalar.
Kondensat lövhəsi boşluğa dielektrik daxil etdikdə bəli. Doğru cavab B variantı olur 36-da. 38 nömrəli testə baxaq. 12 volt gərginlikdə elektrik tutumu 1 mikrofarad kondensatın mənfi lövhəsində artıq elektronların sayını hesablayın sualı qoyulub. Yani düstur yazaq Q bərabərdir C U C verilib bizə 1 mikrofarad. Yəni 10 üstü mənfi 6 farad. U da 12. Deməli kulonla hesablan. Digər tərəfdən Q bərabərdir N Y. Yəni N bərabərdir Q bölünsün Y düstünə. Müraciət edəsək cavabı çapmış var. 12 vurulsun 10 üstü mənfi 6. Y divir 1 tam 16 vurulsun 10 üstü mənfi 19. Bu da bərabərdir. 12 1 tam 16'ya bölündə 7 tam 10'da 5. Yəni 125. 7 tam 5. Bu da 10 üstü. 10 üstü. 19 6 10 2, 10, 3 olur mu? Yani 38 nömrəli testdə A variantı. 3, kullan. 38 deməli doğru cavab A variantı. İndi 41, 42 bunlar eynidir. 41 nömrəli testdə baxaq. Hansı ifadələr doğru? Müstəvi kondensat elektrik tutumu. Löplər arasındakı dielektrikin elektrik nüfuzluğundan asılıdır, bəli, düz mütənasibdir. 2. Löpələrin sayısından asılıdır, bəli, bir löpəsinin sayısı ilə düz mütənasibdir. 1-dir, doğru. 2-də 3-ə baxaq. Kondensat löpələr isə gərginlikdə asılıdır, yanlış. 1 ilə 2 doğrudur, bu cavabı görürük Y variantında. 42 nömrə bunun tərsidir, hansılardan asılı deyil. Kondensat elektrik tutumu. Eyni testlərdən bax, 43 də vahiddir, onu da bilməlisiniz, nəzər kitablarda var. İndi isə səhifə 25-dən test izahlarına baxaq. Bir nömrəli testə izahat verək yenə birinci gəldiyi üçün. Yüklənmiş kondensat enerjisi hansı ifadə ilə müəyyən olunur? Yüklənmiş kondensatın enerji düsturunu bilməlisiniz. Təbii ki, Q, U bölünsün 2-dir bu düsturlar. Deməli, 1C. 2, 3, 4 eyni kitabınızda var bunların izahı. 5 nömrəli testə baxaq. 2WD bölünsün S kök altında ifadəsi ilə hansı fiziki kəmiyyət müəyyən olunub? Yəni, enerji düstünə müraciət edəsək, müstəvi kondensatorun düstünə epsilon, epsilon 0, S, U kvadratı bölünsün 2D. Buradan biz gərginliyi tapsaq, əvvəlcə biz U kvadratını tapaq, o da bərabər 2WD bölünsün epsilon, epsilon 0 S. Hər iki tərəfdən kvadrat kök alsaq, U bərabərdir. Yalnızca 2 W D epsilon, epsilon 0 S. Bu da işte biz demək gərginlik aldıq. O da elektrik gərginliği C variantı. 5-dən sonra baxaq 7 nömrəli test tapşırığına. Verilmiş tutumlu kondensatın löplər arasında gərginliyi 5 dəfə artırdıqda enerjisi necə dəyişər? Verilmiş deyəndə deməli verilmiş tutumlu kondensat orada tutum sabit götürür və tutum olan enerji düsturunu tətbiq edir. W bərabər C U kvadratı bölünsün 2. Deməli
Enerji üslerinin biri budur. Verilmiş diyen de C konstanttı. Onda W gerginliği kvadratine düz mütenasipti. Gerginliği 5 defa artıranda onda 25 defa artar. Yani 7'de olacak B variantı. 8 bunları onda 9'a bakalım. Elektrik tutumu 2 mikrofarad olan kondensatör enerjisi 10 millijoule olarsa onun yükünü tapın. Sual koyulup. Yine enerji üslerinden biri W beraberdir. Q kvadratı bölünsün 2C'dir. Buradan da Q beraberdir. Kvadrat kök altında 2WC olacak. Şimdi verilenleri yerine yazak. 2W verilip demeli. Yani enerji verilip 10 millijoule yani 10 vurulsun 10 üstü menfi 3 joule çevirdik. 2 mikrofarad da 2 vurulsun 10 üstü menfi 6 yazırız. Beraberdir. 2 ile 2 4. Oradan 2 çıkar. 10 10 üstü menfi 3. 10 üstü menfi 2. 10 üstü menfi, 10 üstü menfi 8. Oradan da 10 üstü menfi 4 çıkar. Bu joule'larla da cevaplara bakak görek 9'da. 2 vurulsun 10 üstü menfi 4 üstü joule yok da kulon yükün vahidi buraya fikrim gitti kulon 2 vurulsun 10 üstü menfi 4 kulon B variantı 9'da 10 nömrəli hemşidir ki tek cüt demeden mənim kadar farklı test taşlarına bakacak göre 10 farklıdır mi? Elektrik tutumu 10 pikofarad olan kondensatör enerjisi 800 nanojouldur. Kondensatör löpeler arasındaki gerginliği hesaplayın. Enerji düsturuna bakırıq. Yani kondensatörün Cu kvadratı bölünsün ki size hansı kəmiyyətlər verilib ve hansı kəmiyyət soruş deyirsə ona göre hareket etməlidir. Yani ona göre düstur yazmalısın. U beraber onda kök altında 2W bölünsün C olacak buradan. Şimdi verilenleri yerine yazak. 2W enerji bölünce 800 nano 10 üstü menfi 9 demektir. Bunları bilmelisiniz. Tutum da verilip 10 pika. 10 vurulsun 10 pika 10 üstü menfi 12'dir. Bu da beraberdir. Sadeleşme yaparak 10 ile 800'de birden bir geçsem 2'ni 8'e vurun 16 olsun. Niye elelenmiş? Burada bir 0 kaldı. Yani 10 vurulsun 10 üstü menfi, 10 üstü menfi 8. Bu da 10 üstü menfi 12 məxrəcdə 10 üstü menfi 4 kalar. Yani 10 üstü 4 yazabilirik onu. Burada 16'dan 4 çıxar. 10 üstü 4'dan 10'un kvadratı. Yani 400 joule olacak. 10 nömrəli testdə doğru cevap deməli A variantı olar. Ondan sonra mən 11, 12 bunlar vahidlerdir. Bunu həmişə deyirəm ki, vahidleri əzbər bilsən, əslində onu almaq çətin deyil. Ama bir dənəsini yazaq bunlara uyğun. 12-də verilir deməli, kulon kvadratı bölünsün, newton vurulsun, metr. O da bərabərdir. Kulonun yerinə amper vurulsun, saniyə yazırıq. Yazmaq olar, daha doğrusu kvadratı. Newton esas vahidlerle kilogram vurulsun, metr bölünsün, saniye kvadratıdır. Sun metr da beraberdir. Amper kvadratı, bu saniye kvadratı surete kalkır, tersi vurmayı getirendir. Bu da saniye kvadratı, bir saniye üstü 4. Burada kaldı demeli kilogram metr kvadratı. Demeli 12'de
Elektrik tutumlu vahididir. Yani bunun beraberdir C. Burada da 12 A yazılır. 13, 14, 15 bunlar eğilidir. Bakalım biz şimdi 16 nömrəli testdə. Nədənsə bu qrafiklər almaqda şagirdlərimiz çətinlik çəkir, amma əgər riyaziyyatdan funksiya və qrafiklər fərsini müəyyən qədər bilirsinizsə, burada elə bir çətinlik olmamalıdır. Vermiş kondensator enerjisinin onun lövhələr arası gərginlikdən asılı qrafiki. W bərabərdir, verilmiş kondensator 16 üçün yazırıq biz. C, U bölünsün 2. Verilmiş kondensator dediyinə görə C sabitdir. Onda 2 de sabit olduğundan enerji gərginin kvadratına düzmür. Yəni parabolik aslıdır. Onda 16 olacaq D variantı. 18 nömrəli testə var. Bunlar 17, 18, 19. Bunlar eyni tip testlər deyən qrafiki testlərdir. 18'e bakalım, hansı qraf vermiş kondensatorun enerjisinin onun yükündən asılığını ifadə edir. W bərabərdir, Q kvadratı bölünsün 2C. Düzünə müraciət edirik. Yəni, məxrəc sabitdir, verilmiş kondensator dediyinə görə. Onda enerji Q'nin kvadratına düz mütənasib, yəni parabolik, doğru cavab deməli 18'de olacaq C. 20 nömrəli testə baxaq. Kondensatorun yükünün, yəni Q'nün ondakı gərginlikdən, U'dan asılı qrafikinə görə hansı fiziki kəmiyyətlərin qiymətlərini hesablamaq olar? Deməli, Q'nün U'dan asılığı veriləndə biz nələri hesablaya bilərik? Sualı qoyulub. Kondensatorun elektrik tutumu düsturu C bərabərdir, Q bölünsün U'dur. Q da varsa, U da varsa, deməli biz tutumu hesablaya bilərik. Demək, 1, sonra kondensator enerjisi da bərabərdir. Burada biz Q, U bölünsün 2 düsturu var enerjinin. Q da, U da varsa orada, demək, hesablaya bilərik. Sahənin enerji sıxlığını yox. Deməli 1 və 2 D variantı və düzlərində görürüz Q və U-dan asılı C, Q və U-dan asılı düzlərini yaz. Deməli Q və U bizdə varsa hesablaya bilərik. 24 nömrəli testə baxaq. Kondensator elektrik sahəsinin enerjisinin yükündən asılı qrafiki vermişdir. Kondensator elektrik tutumu nəyə bərabər? Enerji düzlərindən biri W bərabərdir. Q kvadratı bölünsün 2C-dir mi? Buradan bizə elektrik tutumunu soruşur deyənə C bərabərdir. Q kvadratı bölünsün 2W. Bunu indi verilənləri qrafikdən götürüb yazaq yerinə. Deməli, Q 3 olanda, 3 mikrokulon olanda enerji 3'dür. Q 6 olanda enerji 12'dir. Fərq eləməz. Hansı qiymətisə hesablamaq olar. Deməli, kiçikləri götürək. Q'nin kvadratı. Deməli, 3 vurulsun 10 üstü mənfi 6'nın kvadratı. Çünki orada mikrokulonla verilib. 2 vurulsun W. Enerjidə 3 millijol, yəni 3 vurusun 10 üstü mənfi 3. O da bərabərdir. 9 vurusun 10 üstü mənfi 12 da 2 vurusun 3 kimi saxlayaq. 10 üstü mənfi 3 bərabərdir. 9 ilə 3 ixtisar, burada 3 qaldı. 2 ilə 3, 1 tamında 5 eləyər. Tamında 5 vurusun 10 üstü mənfi 12, 10 üstü mənfi 3, onlar 10 üstü mənfi 9. Bu da nano farad deməkdir. Cavablara baxaq.
1,5 nanofarad yani 24'te C variantı olar. Yani 25-26 vahidlere ait bayağı dedim onları vahidleri yerine koymakla yani ezberlemekle bütün fiziki kemiyetleri vahidlerini çıkarışlarını da demek esas vahidlerle birlikte yerine koyup ixtisarları aparıp alırsınız kemiyeti. Onda növbəti biraz farklı test 30 nömrəli test tapşırığıdır. Müsbət nöqtəvi yük müstəvi kondensat lövhələri arasındakı bir cins elektrik sahəsində A, B, C trayektoriyası üzrə sabit sürətlə hərəkət etdirilir. Yükün bu sahədəki potensial enerjisinin zamandan asılı qrafiki hansıdır? Potensial enerji düsturu W potensial bərabərdir Q, Y, D-dir. Demek burada neyi bilməliyik biz? Müsbət yük, müsbət yüklənmiş lövhədə, mənfi yüklənmiş lövhəyə doğru hərəkət edəndə bu bərabər yeniləşə hərəkət edir. Yəni sürət getdikcə artır. Sürət artırsa bunun kinetik enerjisi artır. Kinetik enerji artırsa deməli potensial enerjisi azalmalıdır. Demek əvvəlcə AB trayektoriyası boyunca bunun potensial enerjisi azalır. Sonra isə B-dən C-yə bu D değişmir. Deməli onun bunu fi bir potensialla da yəni orada fi 1 çıxılsın fi eyni fi potensial set üzerinde deyə bilərik. Onunla da müqayisə edə bilərik amma buna ehtiyac yoxdur. BC D değişmədiyinə görə deməli onun kinetik enerjisi değişmir, potensial enerjisi de değişmir. Ona göre de doğru cevap olacak A variantı. Sonra 31 nömrəli testə baxaq. Müstəvi kondensat yükünü artırdıqda kondensat lövhəsi gərginlik artar, kondensat lövhəsi gərginlik azalar. Demek bunu böyle düşünmek lazımdır. Yük Q beraberdir CU veya U beraberdir Q bölünsün C düzüne göre yükle gerginin düz mütenasip olduğunu görürük. Demeli yükü artırırsa gerginlik artar. Demek bir doğrudur. Sonra baxaq görə hansı doğrudur burada. İki, onda təbii ki yanlışdır. Üç, elektrik tutumu, elektrik tutumu yükdən, U'dan asılı deyil. Onu yeterli ki izahat verdik ona. Elektrik tutumu azalar. Demek 3-4 yanlış. Kondensatorun enerjisi artar. Kondensatorun enerji düzlərindən biri Q kvadratı bölünsün 2C mi? W bərabərdir. Q kvadratı bölünsün 2C. Vermiş kondensatorun Q'dan deməli Q artanda enerjisi vermiş kondensatorun kvadratıyla mütənasib olarak artır. Demek artar enerjisi. 1-5 doğrudur. 32 nömrəli testə baxaq. Müstəvi kondensatorun yükünü azaltdıqda. Bu eyni demək 31'in tersi kimi araşdırılır. Burada baxaq kondensatorun gərginlik azalar. Təbii ki onda 2 doğrudur. Bir də baxaq görək hansı doğrudur da. Zat enerjisi de azalar 6. Bəli, 32'de 2, 6, 33'de. Yani həmin düzlüklere göre demek olur 32'nin de cevabını. 33 nömrəli testə baxaq. Elektrik tutumu 4 mikrofarad, yükü 0,4 millikulon olan müstəvi kondensator elektrik sahəsinin enerjisini millicollarla hesablayın. Bizə orada deməli tutumla yük verilib soruşur enerjini. W bərabərdir Q kvadratı bölünsün 2C düzünə müraciət eləyək. Q bizə verilib deməli 0,4 millikulon 0,4 milli 10 üstü mənfi 3-dür kvadratı
2 vurusun C'ye tutun da 4 mikrofarad. Yani 4 vurusun 10 üstü menfi 6 ve beraberdir 0,4'ün kvadratı 0,16 10 üstü menfi 6 ve 8 vurusun 10 üstü menfi 6. 10 üstü menfi 6'lar ixtisar getdi. Bu da hesablamanı yani sürət 0,16'ını 8'ə bölməklə yazmaq olar. Onu deməli 0,16 deməli 0,02. Burada. Deməli burada cavabı biz aldıq 0,2 joule. Bu da 20 milli joule deməkdir. Yəni 33 nömrəli testin cavabı 20. 34. Elektrik tutumu 6 mikrofarad lövhələrsə gərginlik 100 volt olan müstəvi kondensat elektrik sahəsinin enerjisini hesablayın. Demək enerji düsturunu biz yazmalıyıq. Orada C və U olsun. Yəni W bərabərdir C U kvadrat bölünsün 2. O da bərabərdir. C bizə verilib 6 mikrofarad 6 vurusun 10 üstü mənfi 6. U bizə verilib 100. 100-ün kvadratı da 10.000-dir. Yəni 10 üstü 4 yaza bilərik onu. Buradan da 3 vurusun 10 üstü mənfi 2 joule-lar. Yəni bizdən milli joule-na istəyir. Onda olacaq 30 milli joule. Yəni 34 nömrəli testin cavabı da 30. Bugünlük bu qədər. Növbəti elektrik tutumu testlərin izahında görüşənək. Özünüzə yaxşı baxın, abunə olmağı və fikirlərinizi bildirməyi unutmayın. Təşəkkür edirik izlədiyinizə görə.